Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə qeyri-adi dizaynla tikilmiş sənədi həm evin, həm də torpağın kupçası olan həyət evimizi təqdim eləyəcəm. Videomuzu sona qədər izləməyiniz məsləhətlidir. Bütün məlumatları videomuzun daxilində qeyd edirəm. Evin yerləşdiyi yer Sabunçu rayonu Kürdaxanı qəsəbəsidir. 113 nömrəli orta məktəbə yaxın məsafədə yerləşir. Düz darvazanın ağzına qədər də asfalt yoldur. Evimiz gizli dam evdir. Bilirsiniz ki, belə evlər Mərdəkanda bağ evləri tikilən yerdə tikilir. 3 sot torpaq sahəsində yerdən 6 daş kürsüdədir. Evin heç bir zabura bitişi yoxdur. Hər tərəfindən məsafəsi saxlanılaraq tikilib. Paket kupçalı evdir. Həyətimizin yarı hissəsi tamit daşlarla döşənilib, əlavə boş torpaq sahəsi də saxlanılıb. Həyətinə də bir neçə maşın rahatlıqla yerləşə bilir. Padvalına da girişi var. 185 nömrəli marşrut evin tam qarşısından keçir. Hər tərəfi də yaşayış olan yerdə yerləşir. Bu evimizin dəhliz hissəsidir. Betonla, kəmərlə, hər tərəfdən qoşadaşla tikilib. Evdə kombi sistemi çəkilib. Pollarımız laminatdır. Evin tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. 3 otaq 100 kvadrat ümumi sahəsidir. Evin qiyməti 75 min manat deyilir. Real alıcılarımıza qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Evlə bağlı əlavə suallarınız olarsa, buyurun zəng edərək məlumat ala bilərsiniz. Hər bir otağında geniş pəncərəsi var. Kim alacaqsa, Allah həm alana, həm satan müştərimizə xeyir versin. İnanın ki, almağa dəyər evdir. Qoşadaşdır, betonu, kəməri var. Demək olar ki, özünə tikilən evdir. Sənədləri də tam qaydasındadır. Kürdaxanlının da mərkəzində yerləşir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.